Assalamu alaykum, qadirli yurtdaşlar. Sağ olun, ayıb siləmək. Xuda xalasa bir 10-15 günə kanal admini üzgər duralı. Bugün Taşkentdə yollan yatırımız. Şundan doğru Ümrəyə getirəmiz Xuda xalasa. Şu münasabəti bilən Əbu Qafara, siz danışdırayıq bana. Kanalı şula işlət buralı yine. Əbu Qafara, Qolsa 95 kanal admini. Nümillərəm şuna atacaq bir təmlə. Xuda xalasa 26 tifət arasıyla, müraciət arasıyla. Xuda xalasa məhkəmə dinə barğandan qolun gəncə priyam ifirə çıxışlarə gəlirəmiz. Bir malın çox üzləri gəlişib, işi vərədə reklama, başqa xizmətlə olan olmasa, videoların Xuda xalasa maşin bazar, mal bazar əvziyyətini çıxart duradılar yine. Abdu Qafaranın xizmətlərinizə boladı Xuda xalasa. Ava. Nə oluyordu, Xuda xalasa mən yokluğumu bilirmin durallar, şu qolun gəncə qollar kuvatlat burasılar silərəm. Qolun gəncə, şunu ayıq qoyacaq edik. Bir gün Xuda xalasa, Təbiyyətdən gəyin cümənin oxu olub. 13 il Xuda xalasa. Yerdəyindən başlar. Xuda xalasa 29-cu günü gələmizəkən. Həmmə nəyəcə, yaxşı keyfiyyət, sağlamalıqda görüşküncə. Kolla kuatlat duramız. Sağ olunlar, sağ günlə. Sağ olunlar.